İki ildir ki, Respublikanın taxılçıları 1 milyon tondan çox məhsul yığırlar. Onlar 1977-ci ildə dövlətə taxıl satışına dair sosialist öhdəliyini artıqlaması ilə yerinə yetirmişlər. Şəki və Jmerinka rayonlarının taxılçıları neçə illərdir ki, bir-birinin köməyinə gəlirlər. Ukrayna kombaynçısı Pyotr Rybacik deyir: "Dostluğumuz 4 il əvvəl başlanıb. O vaxt Jmerinka kombaynçıları və Şəki mexanizatorları Azərbaycanda və Ukraynada keçirilmiş birgə biçimdə iştirak etmişdilər. Bunun bizə böyük xeyri oldu. Təcrübə mübadiləsi etdik və qısa müddət ərzində məhsulu itkisiz yığa bildik. Hər biçin qardaşlıq sədaqətinin, dostluq köməyinin nə demək olduğunu əyani şəkildə bir daha göstərdi. Mən və dostum, məşhur Şəki kombaynçısı Məmməd Ramazanov, sosializm yarışı haqqında müqavilə bağlamış və hər gün normadan artıq məhsul verməyi qərar almışıq. Respublikanın kənd təsərrüfatı qətiyyətlə sənaye təməli üzərinə keçməkdədir. Heyvandarlığın kompleks mexanikləşdirilməsi təcrübəsini öyrənmək üçün ölkənin müxtəlif yerlərindən mütəxəssislər Azərbaycana gəlmişlər. Respublikada qoyunçuluğun və quşçuluğun inkişafına böyük diqqət yetirilir. Uzun ömürlülər diyarına yeni həyat gətirildi. Bu ağ saçlı, yaşı yüzü ötmüş qocalara təzədən cavanlıq bəxş etdi.